Biz Cebrail rayonundan, yani Karabağ'dan mecburi göçkün kimi gelmiştik ve burada yaşayan kardeşimin menzilinde meskunlaşmıştı. Tabii ki onda çok gencdim. İndi 24 yıl biz orada yaşamışız. Bu bir yiğidin ömrü demekti. Bizim için Sovetski ve orada yaşayan insanlar da artık doğmalaşmıştılar. Benim için düzünü deyim çok ağırdı. Yani biz başkaları o mahallede olanlar bir yana biz birbaşa Hacı Cavat Mescidi'nin hayatında yerleşen menzillerden birinde yaşayırdık. Orada meskunlaşmıştı. Çok ağırdı. Düzünü deyim ki çok ağırdı. Bu yıl fevral ayının 6'sında bizim ev orada Yasama Rayon İcra Hakimiyet tarafından zorla dağıtıldı, söktürüldü. Ve fevral ayının 6'sından inandırırım sizi ki biz başka qohum evlərində başqa bir yerdə indi kirayədə yaşayırıq. Mən hər gün o məhliyə gedirdim. Sanki orada neyse itirmişdim. Təbii ki, gençliğimiz, ömrümüz, insan bir yerdə bir ay, bir il yaşayanda sonra həmin yer üçün burnunun ucu göynüyür. 24 il yaşadığımız bir yer üçün təbii ki, bu çox təbii qəbul olunur, bu cür darıxmaqlıq. Yani elə bil nəyimisə itirmişəm. Elə sanki özümü itirmişdim orada. Orada itən özümü axtarırdım. Və hər gün də gedirəm, onu orada tapmıram və yenidən qayıdıram və sabah yenidən onu tapmaq üçün o ümidlə bir də ora gedirəm. Təbii ki, özümü bilə-bilə özümü aldatmaqla məşğul oldum. Amma ora gedəndən sonra biraz insan sakitləşirdi sanki. Bəli. Eşim Yasamal rayon icra başçısının hakimi işten çıxarıldı. Bu sizin için yaxşı xəbərdir mi? Bu Ne bizim düşünürsünüz? için çok güzel haberdi. Ben de düşünüyorum. Biz bunu çoktan gözlüyorduk. Hususuyla bu meseleye anam sevindi. Hatta gözleri doldu. Buna göre belki de biraz bilmiyorum. Bu çoktan olmalıydı. Çok sevindik. Ben bunu açık deyirəm ve tam mesuliyetimle deyirəm. Sözümün de arkasındayım. Çünkü en az bizim ailenin başına getirdiği müsibetlere göre İbrahim Mehdi hapsolunmalıdır. İbrahim Mehdi'nin çok cinayetleri var. İnşallah yəqin ki bunlar araştırılacak. Məscid sökən, evler dağıdan, ağaçların soyqırımını edən bir insan vəzifəsində, o vəzifədə otura bilməz. Bu bir mənalıdır. Nəinki oturması və o etdiyi cinayətlərə görə cavab verməlidir. Mən bunu deyirəm və bizim başımıza gətirdiyi o oyunlara görə, o problemlərə görə mən bunun arxasından gedəcəm. Çünki onun etdikləri barədə, yəni vəzifəli şəxsin səlahiyyətlərini aşması cinayət məcəlləsində belə bir maddə var. Və bununla bağlı mən şikayət ərizəsi də vermişdim həm Yasamal rayon prokurorluğuna, həm baş prokurorluğa. Təəssüf ki, araşdırma aparılmadı. Onlar bizə tövsiyə edir ki, inzibati iqtisadi məhkəməyə müraciət edək. Hansı ki, vəzifəli şəxsin səlahiyyətlərini aşması birbaşa prokurorluğun səlahiyyətində olan bir məsələdir. Artıq 4 ay keçib sizin evinizin sökülməsindən. Beş Nə ay. Beş yaşa keçib? Nə yerdədir bu vəziyyət? Siz evə görə təzminatı ala bilmisinizmi? Harda yaşayırsınız? Yəni sizin bu mülkiyyət haqqınız necə həll olundu? Deməli, məhkəmə 6 ay davam edən məhkəmə 15 min manatın ödənməsi haqqında qərar qəbul etdilər. 2006-cı ilin dekabr 9-unda. Və mən təbii ki, konstitusiyon hüququndan istifadə edərək apellyasiya şikayəti verdim. Apellyasiya məhkəməsinin hətta vaxtı da təyin edilməmişdi. Yanvarın 26-sında söküntü ərazisinə gələn İbrahim Mehdiyev, mənim şəxsən özü, mən ona yaxınlaşmırdım artıq. Özü məni yanına çağırdı və mənə dedi ki, sən belə 15 min üstünə 10 min də qoyuram, sən 25 mindən evi tərk elə. Dedim, siz 10 min hardan alırsınız? Bir, ikincisi də 10 min mənim haqqımdırsa niyə əvvəldən vermirdiniz? Siz bunu normal qiymət verin, o həmin kvadrata uyğun pul verin. Kvadrata uyğun da bu 43.500 manat eləyir. Və mən də çıxım gedimdə mən problem yaratmırım. Dedi, yox, ya bu pulu götürürsən, götürməsən o 10 mini də kəsəcəyik, gəl evi dağıdacaq. Fevralın üçündə Yani bunu size bu 2017. icra başçısı deyir ki. Bəli. İndi mən bunu təbii ki o boynunu almaz, sübut eləməyə də yanında adamlar vardı, təbii ki onlar da boynunu almaz. Ama bunun fakt var, yani şahitler de var.
fevralın 3-də Cəbrayıl rayon icra hakiminin birinci müavini Arif müəllim var. Mənə zəng elədilər ki, o komissiyaya getmək istəyir səninlə bərabər. Yəni bunlar artıq İbrahim Mehdiyev Cəbrayıl rayon icra hakimiyyətinin başçısına zəng eləyib. Deyib ki, sizin rayonun sakini bizi incidir. Biz ona 25 min təklif eləyirik, yola çıxmır. Xahiş edirəm bunu bir yola gətirin. Və ona görə rayonun icra başçısının birinci müavini gəldi, mənimlə bərabər getdik komissiyaya. Söküntü komissiyası deyilən bir komissiya vardı. Orada da ofisial rəhbər olmasa da bütün işləri idarə edən, hər şeyi həll edən, qərar verən Maliyyə Nazirliyinin Maliyyə Nəzarət Xidmətinin rəisi Cavanşir Yusifovdu. Cavanşir Yusifov orada da Arif müəllimin yanında, komissiya üzvlərinin yanında dedi ki, biz buna 10 min də əlavə edirik, bu çıxsın burada, yoxsa 10 mini də kəsəcəyik və gəlib evdə dağıtacağıq. Mən də orada əsəbləşdim, dedim, mən də son sözümü deyirəm ki, siz 93-cü ildə ermənilər bizi evimizdən, yurdumuzdan çıxartdılar. Bugün də siz həmin hərəkəti təkrar edirsiniz. Və məni oradan Cavanşir Yusifov polisinə çıxartdırdı. Və bir məsələni xüsusilə deyim, bizim başımıza gətirilən bu problemdə özəlliklə Cavanşir Yusifovun, yəni Maliyyə Nazirinin idarə rəisinin bizdən qisas alırdı Sevinç xanım. Nədir bu? Avqust ayında 2016-cı ildə bunlar bizim həyətə gəldilər. Və İbrahim Mehdiyev qonşularla bərabər mənə də yaxınlaşdı ki, oğlum nə problemdir, nə məsələdir? Dedim, siz biz 15 minlə məhkəməyə vermişsiniz, belə şey olmaz axı İbrahim müəllim. O çox təəccübləndi ki, nə danışırsan, 15 min nədir, belə bir şey olmaz. Bir də təkrar eləyəndə dedi, yox, belə şey olmaz. Dedim, onda sənədi gətirin, göstərin, məhkəməyə göndərdiyiniz iddia ərzəsin. Bu moment Cavanşir Yusifov onun yanında dayanmışdı. Dedi, hə, düz deyir, 15 mindir, amma bu pul da heç sizə düşmür. Dedim, o pulu bizə dövlətimiz verir, sizin şəxsi pulunuz deyil. Mənə dedi ki, sən böyük-böyük danışırsan. Dedim, Cavanşir müəllim, biraz diqqətli olun, siz də bir şəxsiyyətsiniz, mən də bir şəxsiyyətəm. Elə deyəndə Cavanşir Yusifov mənə qayıtdı ki, başından yekə danışma, bax bu tonda, inanın Sevinç xanım. Yəni orada bəlkə bir 50-60 adam var idi. Belə deyəndə mən də həmin cavabın eynisini ona qaytardım. Dedim, başından yekə özün danışsa, sən kimsə məni təqdir eləyirsən. İbrahim Mehdiyev də dayanıb yanımızda söhbətə qulaq asın. Və Cavanşir Yusifov bu sözümdən bu cavabı qaytaranda mənə yumruq attı sifətimə. Mən geri çəkildim, yumruğu dəymədi mənə. Və onun yanında iki nəfər onun işçilərindən özünü ona göstərmək üçün iki nəfər də birdən qəfildən mənə yumruq attılar. Və bütün bunlar hamısı icra başçısı İbrahim Mehdiyevin yanında oldu və o bir kəlmə söz demədi və reaksiya da vermədi. Ondan sonra məni həbs elətdirdilər hətta. 5 sutka avqust ayında mən o istilərin yayın cırhacırında mən 5 sutka həbs cəzası çəkdim ki, İbrahim Cavanşir Yusifova cavab qaytarmışam. Cavanşir Yusifovun orada mənə belə qeyri-rəsmi şəkildə xəlbətcə söhbət edən yoldaşlardan bəziləri mənə dedilər ki, o səndən qisas alır. Yəni bu açıq-açığına onun bizə qarşı olan münasibətini də özün göstərirdi ki, mən bunun cavabını, hətta İbrahim Mehdiyevin mən qəbulumda olmuşdum bu həbsdən sonra. İbrahim Mehdiyev mənə dedi ki, sən Cavanşir Yusifovu söydün. Deyirəm, İbrahim müəllim, axı sizin yanınızda oldu söhbət. O məni təhqir etdi və mən də təhqirə cavab verdim. Təsəvvür edin, Sevinç xanım, İbrahim Mehdiyevin mənə verdiyi cavab. Mənə dedi ki, sənin cavabın söhüşdən betər oldu. Mənə 10 min manat pullar əlavə pul təklif edirdilər ki, 15 min məhkəmənin çıxardığı qərar 10 min də bunun üstünə qoyur. Bu pulu hardan alıb verirdilər? Dövlətin pulunu beləcə dağıdırlar, büdcədən verilən pulu. Yoxsa cibindən bunların ürəyi yanırdı ki, mənə öz ciblərindən verirlərsə, bu öz ciblərindən bu pulu, bu miqdarı hardan alıb verirdilər. Və məhkəmədə də bu sualı verdik. Pulların vəkili deyir ki, sən bunu sübut edə bilməzsən. Amma rəsmi şəxslərə bunlar, Cəbrayıl rayon icra başçısına da, sonra icra başçısının birinci müavininə də söküntü komissiyasında Cavanşir Yusifov deyib. Hətta mənim qardaşıma söküntü günü İbrahim Mehdiyev mənim qardaşıma zəng edib. Deyib ki, qardaşına deyilən 10 min də əlavə veririk, o evi tərk eləsin, yoxsa gedib sökəcəyik. Bəs söküntü günü siz haradaydınız və artıq tərk etmişdinizmi evi və... Yox, qətiyyən Sevinç xanım, biz evdə idik, elə həyətdə dayanmışdıq anamla və bir neçə qohumumuz vardı, təsadüfən orada Təzəpir məscidinə yaxındı da o ev. Gəlmişdilər, o hüzur yerindən gəlmişdilər həyətə, dayanıb söhbət edirdik. Bir də gördük ki, töküldülər, gəldilər. Mən ondan bir neçə gün əvvəl
Kanal 13'e müsahibe vermiştim. Yani sizin, yani siz evin içerisinde hele yaşayırdınız söküntüye gelmeden. Evet, yani sizin evin içerisinde eşyalarınız vardı, yaşayırdınız, aile oradaydı. Bəli, bəli, bəli. Evimizin içindeydik. Heç nəyimizi də çıxartmamışdıq. Anam hətta biraz ehtiyat edərək təklif elədi ki, gəl şeylərimizdən biraz çıxardıq, gəl dağıdacaqlar. Mən qətiyyən ona imkan vermədim. Dedim, olmaz. Onlar fikirləşərlər ki, bunlar qorxub qaçırlar. Heç nəyimizi çıxartmamışdıq və söküntü günü biz dayanmışdıq. Bunlar gəldilər. Mən bir sayta da yazı, böyük bir yazı yazmışdım. Bunların törətdikləri cinayətlər barədə biz qarşı. Və İbrahim Mehdiyev başının dəstəsi ilə həyata girən kimi qayıtdı ki, buna bax, mən buna hörmət eləyirəm, bu da götürüb məni saytlara verir. Dedim, nə hörmət eləyirsiniz, siz mənim haqqımı kəsir, sonra da mənə minnət qoyursunuz. Və bu anam bunlara sual verdi. İnanın, bəlkə bir 20-30 nəfər bunlardan gəliblər. Anam dedi ki, mən yaşda səndən böyüyəm, İbrahim Mehdiyevə müraciət edərək. Və orada digərlərin hamısına, dedi, hamınıza sual verirəm. Siz öz övladınıza 15 min manat pula nə sala bilərsiniz? İnanın Sevinç xanım birinin də səsi çıxmadı. Dedi, görürsünüz, özünüzə rəva bilmədiyinizi bizə rəva bilirsiniz. Siz o pulla bizi çölə atmaq istəyirsiniz. Və mənim bu yerdə düzün deyim ki, çox əsəbiydim. Əsəbləşdim və anamın, mən onlara heç bir yəni, təqqir edici ya xətirə dəyən bir söz demədim. Orada hətta Cavanşir Yusuf arxadan mənə söz attı ki, sən böyük qələtlər eləmsən. Mən də ona dedim ki, mən sənin cavabını bir dəfə vermişəm, bu dəfə sənə cavab verməyəcəm. Yəni, o elə bir təxribat eləyirdi ki, mən yenidən ona cavab verim, yenidən məni polislər aparsınlar. Sir deyilsə, sizə hansı ərazidən gedir söhbət? Yəni, nə qədər sizin mənzil əraziniz vardı və nə qədər pul verilmişdi? Mən bunu nəyə görə soruşuram? Yəni, həmin pura Bakıda, yəni siz Bakının mərkəzində yaşamışsınız. Harada, hansı hissəsində ev almaq, mənzil almaq mümkündür? Zəhmət olmasa bu barədə. Deməli, Abdullah Şahid 79 ünvanımız, həmin Hacı Cavad məscidinin həyəti, bu şəhərin demək olar ki, mərkəzidir. Bizə təklif olunan məbləğ cəmi 15 min manat pul. Təsəvvür edin, 15 min manat. Nəinki Bakının? Bakının özündə yox, heç Bakının kənarında da nəsə tapma olmaz. Mən hətta Maliyyə Nazirliyində də olmuşdum. Samir Şərifovun qəbuluna getmişdim, amma o prezidentin qəbulunda olduğu üçün özü şəxsən iştirak eləmirdi. Cavanşir Yusifov orada iştirak edirdi və mən orada ona sual verdim. Dedim, 15 min manata siz nəsə ala bilərsiniz? Hə, niyə almıram, çox yaxşı puldur. İstəyirsən, sənin üçün bir makler də tapaq. Onların orada özünün makleri vardı komissiyada. Makler də tapaq, sənə bir yaxşı ev tapsın. Dedim, mən tövlə almaq istəmirəm. Mən qaraj, toyuq hini almaq istəmirəm, mən mənzil almaq istəyirəm, Cavanşir müəllim, 15 minə, mən uşaq deyiləm ki, siz mənə 15 mindən yaxşı mənzil ala bilərsən sözünü, mənə bunu yedirtmək istəyirsiniz. 5 yani, ay keçib bu söhbətlərdən, 5 ay əvvəl sizin eviniz söküldü. Bugün haradasınız, Bakının hansı hissəsində yaşayırsınız və necə yaşayırsınız, zəhmət olmasa? Biz qohum evlərində yaşadıq bir müddət. Yəni, özünüz də bilirsiniz, deyir ki, el-elə sığar, ev-evə sığmaz. Həm onların rahatlığını pozmamaq üçün, həm özümüz biraz, özümüzü sərbəst hiss eləmək, daha sərbəst hiss eləmək üçün, inanın ki, buraxmırdılar. Bir müddət yaşadıq və indi öz pulumuza, şəxsi pulumuza Bakının 20-ci sahəsində bir mənzil tutmuşuq, indi hələ ki, buradayıq. Yəni, onu deyim ki, bu arada Bakı şəhər... Yəni, kirayə qalırsınız. Bəli, bəli, ayda 250 manat pul ödəyərik, kirayə qalırıq. Yəni, ev ala bilməlisiniz, mənzil ala bilməlisiniz. Qaçqın.com da bu işə çox biganədir, heç yaxın buraxmırlar. Gedirəm ərzi ilə müraciət edirəm, ərzəni göndərirlər İbrahim Mehdiyevin üstünə. Onu deyim ki, demək Sevinç xanım, yazmadığım, müraciət etmədiyim yer qalmayıb. Abid Şərifova, Əli Həsənova, Azərbaycan Respublikası 1-ci vitse prezidenti Mehriban xanıma anamın adından 4 dənə telegram vurmuşam. Şəxs öz adımla məktub yazmışam, prezidentimizə 2 dəfə telegram vurmuşam, 2 dəfə elektron ünvanla məktub yazmışam. Amma 100% bilirəm ki, bunu prezident administrasiyasının ərzə və məktublar şöbəsində bunları çatdırmırlar. Yəni, bugün 1-ci vitse prezident Mehriban xanımın birbaşa səlahiyyətində qaçqınların problemi ilə məşğul olmaq onun səlahiyyətinə aiddir. Mən inanıram ki, Mehriban xanıma bu problem çatdırılsaydı, O bu məsələni həll edərdi, amma 100% bilirəm, əminliklə deyirəm ki, həmin prezident administrasiyasından çatdırmırlar. Çünki göndərirlər İbrahim Mehdiyevin üstünə, İbrahim Mehdiyev də oxuyur,
Sonra da Gülür Cırır Turlu Üzübül Yeşil'ine. Yani apellyasyon Oldu. mahkemesi oldu aprelin 12'sinde. Onlar da kararı, kanunsuz kararı kuvvede sakladılar ve ayın 5'inde 4 günden sonra Ali Mahkeme'ye müracaat etmişim. Ali Mahkeme'de indi. Ben ümidim çok azdı. Demek olar ki yoktu. Çünkü bu hakimler hamısı birbirinin kararlarını birbirini destekleyirler. Ve tabi ki o da devlet nümayəndəsiydi, vəzifəsi olan bir şəxsidir, İbrahim Mehdiyev. Ama ben Ali Mahkeme'de bu kararı, bu kanunsuz kararı kuvvede saxlasa fikrim var ki, Avropa Mahkemesine müraciət edeyim. Çünkü ancak kanunu şekilde, kanun çerçevesinde hareket edeceğim ve öz hakkımı talep ederim. Ben başka bir şey talep edemem.